Sərəcə çəmiş, bu cərə çəmişdələr bu günləri məhkəmədə olan adamları addan çəkməydilər. Sərəcə çəmiş deyir ki, mənə işgəncələni verib şəxsən Hükmət Həsanov. Ol. Misar olsun. Şəxsən məni öldürüb filan gəmməmdov filan gəz məni döyüdü, vurdu, ney nadı. İstintaq yəcə sübut eliyibdi ki, bu, məhkəmə verdib o 4 nəfər var axı. Sübut eliyib ki, bu adamların o çətiyi adlar var, e. Onların təqşiyi ilə bunlar da nə sə eliyiblər orada? O 4 nəfər indi bu dördün veriblər məhkəməyə. Əslində baxasız burada istintaq oqudu yanlış gedir ki, metod. O da əsaslızdır ki. Ona görə bu nəticə mənə gəlib. Adam adı çəkilən adam qab kənarda onu vermir şə şey məhkəməyə. Onun əmri ilə nəsə eyləni verib məhkəməyə. Ona görə problem yaranır. Yoxsa bunlar o istintaqda açsaydı biləki desəndən ki, sənin də ki, sən yalan ifadə vermisən. Bunu banlameynə. Yox, elə şey yoxdur. Bulandan konkret fiziki zəlatla vermişəm, e, falan keş, falan təxirləndilər şərt. Sən falan keşsən, sənə döyüldüyünü görməsən də deyib yox. Bulandan belə eşitdimsən. Yox, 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 elə deyil, elə deyil. İstintaqda heç kəs bundan heç bir deməyib ki, məni bir sal döyüb. Belə bir şey yoxdur. Ha, oldu da. Belə şey yox. Olmalısa qoyuş. Oldu. Deməli, icazə verin hər səmətənə diqqətlə qulağı atsın və məktəb Qasım Məmmədov da dinləsinc bu günkü bizim verişimizi lazım gərsə efirində vaxtı uzalacağam. Bu şeyi mən istəyirəm hamı eşitsin. Ekranda gördüyünüz ifadə hadisə vaxtı orada həkimlik fəaliyyəti ilə məşğul olan bir qardaşın ifadəsidir. O gün oxudum yarımçıq qaldı. Diqqətlə baxın, mən sizə oxuyub diqqətə çatdıracağam. Baxın görün, orada o adamlar, Həkimtəhəsənov, Fuad adamları qəsdən öldürmək istəyirlmişlər yoxsa elə belə də başların tumarlayırmışlar, onlara yaxşılıq eləməyə istəmişdirl. Bunlar özləri qəsdən ölmək istəyibdi. Baxın diqqətlə. Həkim yazır. Həmin şəxslər testiniz, lüç sorğulanan şəxsləri otaqdan otağa keçirmiş, maskallardan danışır. Başqa formada işgəncə vermiş, düşmənlə əlaqələrini etiraf etməyi tələb etmiş. Test edəhrizdə ora bura gedib-gələn Fuad Ağayevə kimin etiraf edib etmədiyini məruz etmiş. O isə Korpus komandirinin olduğu otağa daxil olub ona məruzə etmişdir. Biz təşkilatçı burada var yoxsa Hüseyn Qasanov? Var. Qasım Əhmədov, necə cavab eləməsən onu? Ay ki, nə desək o adam vəzifədədir, xanlar vəzifədədir. Belə şeylər olacaq azəm vətənlər. Rəsmiən dövlətimiz nə bilsin, ələz ərab, millət ələz ərabdır. Açıq şəkildə dövlət idarə olunmur. Bu dövlət idarə olunmur. Ona görə bu gündəyəm. Bu dövləti mehribanın nazlı qozu idarə elir. Ona görə bu gündəyik. Qumarbaz, ələyri rüşvətxor dövlət əmlakını mənim təhilməlev idarə elir. Ona görə bu gündəyik. Dövlət idarə olunmur. Dövlət idarə olunmasa belə yol olmaz. Cinayətkar bu gündə vəzifədədirsə bu ilhaməlevin günahıdır. İləməlev ölkəni idarə edə bilmir, edəmir. Bəzi hallarda sorğu-suallarla onun lütfəzəti şəxslər Hiç bir təsərün olduğu keçmiş briqada komandirinin otağına maskarlı şəhzadə tərəfindən aparılıb gətirilmişlər. İşgəncə görən adamlar aparılır şəhzadə hökumətin yanına. İkinci mərtəbədə işgəncə görüb düşmənlə əlaqəsi etiraf edən şəxslər birinci mərtəbəyə düşürülmüş, orada hərbi prokurorluğun müstəntiqləri kimi tarıldığı, adlarının xarici görüşəmlərini xatırlamadığı şəhzadə tərəfindən dindirilmişlər. Hərbi prokurorluq iştirakçısı da yoxsu yox. Oraya gəldiyi ilk gün Fuad Əgəyevdən sorğu-sual olunan şəxslərin lütf vəziyyətdə niyə belə saxlanıldığını soruşduqda soruncu cavab baxın bunlar hamısının vətən xainidir. Bunları belə eləmək lazımdır. Şərəfsiz alçaq hərbi qulluqçulardır. Hamısı düşmənə işləyib. Bunlara su da, yemək də vermək olmaz. Bunları belə vahiməli və qorxu vəziyyətə saxlamaq lazımdır ki, düşmənlə əlaqələrin etiraf edəsinlər. Yoxsa bu vəziyyətdə saxlamasan, işkəndə verməsən etirafa getməyəcəklər düşmənlə əlaqələri inkar edəcəklər. Fuadla işgəncə verən fikri verin diqqətlə. Fuad və işgəncə verən, verən maskalı şəxslər həmin xainləri onların tapdığını, aşkar etdiyini və onlara mükafat demək düşdürüb bildirmişlər. Oraya gəldiyi ilk vaxtlar sorğu-sual olunan şəxslərə 2-3 gün ərzində su və yemək verilmədiyini bildikdə Fuad Ağayev və həmin şəxslərin həm dəli bir işgəncəyə məruz qaldıqlarından Həm də onlara su və yemək vermədiklərindən, onların səhhətinin yaxşı olmayacağını bildirdikdə, işte. diqqət. Fuad ona, "Sən bunları müdafiə eləmə, bunlar vətən xainidir. Ölsələr yaxşıdır." Fuadın niyyəti nədir burada, dostlar? Həkim bunu qandırır ki, "A, bunlara iştəncə vermisiniz. Bu tərəfdən də aç susax deyilsə, bunlar ölə bilərlər. Ondur ki, ölsərlər yaxşıdır." Aqilə Biz bayaqdan nə idi ki, yaraçı qəsdə. Fərid Qəribov da bəytar onu izləməyə çalışır yaraçı. Bu adam düzünə qəsdən deyir ki, bu ölsə yaxşıdır. Həkim buna qandırır ki, mütəxəssisə bu öyrəcəy ha bu. Deyir ölsə yaxşıdır. Yəni arzuluğunu, ölümünü arzulayır. Və o ölüm nəticəsini elə etmək üçün işgəncə verir baş saxlayır. Qəsdən adam öldürmə məbuunuz ola Qasım Məmmədov. Niyə buna gəbət vermirsən? Buna baxmayaraq Fuaddan saxlanan şəxslərə az da olsa su verilməsinə israrla tərabət çıxdan sonra onlara su verilmişdir. İlk günlərdə onlar sanitar maşında sorğu-sual olunan və işçiəndə görən şəxslərə tibbi xidmət göstərmişlər. Sonrakı günlərdə maşında burun çaxtının olduğunu həm Hüseyn Təsənova, həm də Fuad Ağayev dedikdən sonra oradakı həkim heyətinə işləmək üçün birinci mərtəbədə qapıda sağda yerləşən otaq ayrılmışdır. Oradakı şəxslərə sistem qoşmaq və mamin etmək üçün Yataq matrasları və müayinə masası gətirilmiş və tabelində olan həkimlər ilə birlikdə işgencələr zamanı vəziyyəti pisləşmiş şəxslərə tibbi yardım göstərmişlər. Hamısı iştirakçıdır burada. Həkim nəzərdar hamilə? Baş Şəhərində yerləşən hospitaldan yana Çingiz Quliyev isə sorğu-sual olunub və maskarlı şəxs tərəfindən arxa keçəcək nahiyəsin yoxlanması üçün aşağı düşürülən şəxsləri yoxlamışdır. Çingiz Quliyev həmin yoxlamalara başlamazdan Hicmet aslara onları ikinci mərtəbədə yerləşən otağa çağıraraq Çingizə sən öz yoxlamana apar. Ancaq yoxlanılan şəxslərin hamısına arxa keçəcəyində problem olmasa da, denən ki, güya problem var. Güya arxası Ermənlilər tərəfindən dağıdılıb. Üzr istəyirəm bunu oxumağa məcburam. Sözləri deməyə təşrilmişdir. Qasım Məmmədov. Aniqbəd. Həçi Bundan baş, Abu Zeraian işləyir, bu hakimdir bu. Bu adam hakim kimi ifadə verir. Ancaq Çingiz Quliyev İşmətəsarovun bu göstərişin təbii olmaraq mən insanların haqqına gələ bilmərəm. Yalandan kiməsə deyə bilmərəm ki, sən arxan pozurub deyərək birbaşa İşmətəsarovun təbii olmadığından bu göstərişdən imtina etdiyü üçün ona heç nə deyə bilməmişdir. Çingiz Quliyev yoxlama aparan zaman adətən onun yanında olmuş, o yoxlamaların nəticələrini özündə qeyd etmiş, tibb baş idarəsinə müraciət etmişdir. Konkret olara orada Çingiz yoxlayan zaman kimlərdə problem olduğunu aşkar olduğunu xatırlamasa da köynə qərərgah binasında işkence verən şəxslər özləri sorğu-sual olunan şəxslərin arxa keçizdəşin ailəsindən yad cisimlər yerdiyini xatırlamışdır. Adamların arxa keçizəyində dostlar zorla armatur, butulka, balta sapı, bel sapı, Hişmat binamız ayağını da soxub adamlara öldürüb bu insanlar. Adam öldürməyin günuhu var? Qasım Məmmədov, sənin arxana lom soxsalar və çevirsələr də qan fışkısı pataroqda qırmızı qan olsun. Sən necə bir şey sərsən? Sən onlar öldürmək istəyirlər, səni tumarlamaq istəyirlər. Hə? Adamın daxili orqanını arxasına Lom soxanda adam ölər ölməz. Yəni bunu başa düşmək üçün Qasım Məmmədov olmaq lazımdır, qanmaq lazımdır ki, adamın danlı lom soxdu ölə. Sürüş yoxlama zamanı Çingiz müəllim o dəfələrlə şəxsin arxa keçidəş nahiyəsində təzə qurumamış qan izləri və ləkələr müşahidə etdikdə, onlar dəfələrlə fəzada belə eləmaməyi. Əgər özləri soruqsal oğlan şəxslərin arxasına ya cisim salıb yeridib oranı dağıdıxlı dağıdırlarsa onda onları niyə çağırdıqlarını və həmin yoxlamaların mənası olduğunu bildirmişlər. Bu məsələ ilə bağlı Çingizlə Fuad ağayev arasında çox ciddi mübahisə düşmüşdür. Çünki Çingiz yoxlayanda şəxsin arxa keçəcəyi nə son 1-2 saat ərzində vəhşi cismlə ya butulka, armatur, taxta parçası və ya digər yad cisim yerdilib, həmin nahiyanın qanadığını görmüşdür. Millət Yenə deyirəm təkcə həkimdir. Bunu yazan həkimdir. Sonra səhv işdir, deyil, mən deyiləm. Bu ifadə işin içindədir. Bu səbəbdən də Fuadla danışaraq, əgər siz həqiqətən casus, Erməniyə işləyən, Erməni tərəfindən zorla olan hərbi qulluqçuları axtarırsınızsa, nəyə görə onun arxasında yad cisim yeri deyib, sonra bizim yanımıza yoxlamaya gətirirsiniz dedikdə, Fuad onlara siz öz işinizlə məşğul olun. Biz bilərik kim casusdur, kim yox. Çox qoyan-buyan eləyirsən Sizin özünüz də nəsa şübhəli görünürsünüz. Bizim işimizi pozursuz məzmunlu sözlər demişdir. Mən burdan şahsan Eləməliyevə müraciət etməyə məcburam. Eləməliyev. Sənə oq demişdilər inandırmışdılar ki, sənin əsgər və zabitlərın Ermənlilərə seksual xidmət göstəriblər. İndi sübut olunur ki, sənin əsgər və zabitlərinin sənin göndərdiyin ordakı hərbi müstəntiqlər, generallar Hərbislər lom soxu, balta yeridiblər, tutluğa yeridiblər. O lom buluğa sənə girib əslində baxsan iləməli. Sənə, sən olsa, sənə nailə özə soxurlar lomu. Səndə zəlrə qədər qeyrət taparı olsa, sən ən azı indi qanarsan ki, səni od ələ salıb oynadıblar. Bu da sübutlar. Səni ələ salıb oynadıblar və sənin razlığı ilə sənin orduna divan toplar. Sən bu gün də yaramaz alçanlara müdafiə edirsən. Sən kimsə iləməliyəm. Bu ölkəni idarə edə bilmirsənsə Red Bull canın ol get. Sıxçı çətək yanara. Bu xalq özü üçün lazım olan adamı tapıb öz, öz özü özünü idarə eləyəcəkdi. Sənəl onu soxublar. O balta soxur sənə girsən, oğluğuna girib. Səndə namus zərrə qədər ləyaqət hissı olsa Əliyev. Sən səni batalladıb, sən ordunun başa boyn asan adamları beləcə zalandırırsan. Bu subutdur artıq. Sən onu qoyublar, acı arvadına baxmırsan ha? Ke adamlar nə ilə zorluyurlar? O zorlanan adamları sənin əskervə zabitlərin zorluyor. Hikmet Hasan onu zorluyubdu. Erməni yox. Xanlar zorluyub, dərmənə şot yox. Sən nə də kişisən, nə də ləyaqətli. Səndə ləyaqət üstü varmı İlham Əliyev? Sən özün kişi hesab elirsən yoxsa yox? Ha kişi, ay adam, ay insan. Səni doyub belə sanıblar. Sənin razılığını alıb Azərbaycan ordusuna lom yerdiblər, zorluyublar onu. Sənin dedənim özünün dodağı qoyub öptdüyü bayrağın üstündə zorluyublar bunları. Səndə şəxsiyyət varmı? Sən kimsən? Sən kimə xidmət edirsən bu ölkədə? Hə, sən vətənlər, İlham Əliyev bu dövləti idarə edəmir ya idarə bilmir, fərq eləməz. Getmərin istifa verməli idi bu adam. Millət bu qədər sübutun qarşısında Xanlar vəli və hikmət bu gün də vəzifədədirlərsə, o deməkdir ki İləməliyev yerində deyil. Ən azı yerində deyil. Mən demirəm o vatan xainidir, ermənidir. Nədir, zibilidir bilmirəm mən. Amma kimdirsə İləməliyev Azərbaycanın xidmət eləmir. Nəticə budur. Göz qabağında faktlar. Başqa söz demək mümkün deyil burada. Həkim görə sonra nə yazır. Hekmatəstanov oranın təqib etmə qadağan etdiyindən gedə bilməmiş. İşcəndə görün sorğu-sual olan şəxslərə tibbi yardım göstərilməsi və ona kömək etməsi üçün 703 saylı hərbi stanın tibbi xidmət Rəşid Nadir Kərimov tibb məntəqəsinin həkim və feldicərini 0.56 illik hərbi xidmətdən hazırda adların xatırlanmadığı 2-3 nəfər həkimi köynə qərargah binasına cəlb etmişdir. Həkimət Həsanov ona orada daimi tibbi xidmət təşkil etməyə tapşırdığından, həkim və feldicilərin ibarət orada daimi tibbi xidmət göstərməsi üçün növbətçi təşkil etmişdir. İşçəndələr həm səhər, həm də gecə saatlarında verildiyindən, hər an kiminsə vəziyyəti pisləşə Həmin şəxslərə tibbi müdaxilə etmək zərurəti yaranabilmiş. Hökumətə qərargah binasında olduğu müddətdə orada işçilərin görə vəziyyəti pisləşən şəxslərə sırf ilkin tibbi yardım göstərmiş, vəziyyətlərinin pisləşməsinin qarşısını azından ə, qarşısının aralığından həstxana təxliyə edilənə qədər almaq məqsədi güzmüşdür. Burada yazanda biraz rus əlbə qabili qoşulublu bilməndə məsələdirsə Problem yaradı dostlar, bir şeydə yazdı hərflərdə. Köynə qərarəcə binasında əsaslı müalicə aparılmadığından, böyük həcmdə tibbi ləvazimat istifadə olunmamış. İstifadə olunan dərmanlar və yinələr sadəcə komplektləşmiş ilkin tibbi yardım çantasında olan ləvazimatlar olmuşdur. Oraya əlavə hər hansı dərman preparatları və avadanlıqlar gətirilməmiş. Bunu da deyir yazıçı həkim. Bunu da yalan yazır həkim dostlar. Mən ifədən demişəm. General Natiqəli Vəliyev özü etiraf edir bəvazinallının əfrindəki. Olar əvvəlcədən hazırlayıblar. Vura hər şey aparı balsaqlar daxili orqanları oğurlamaq üçün. Bu həkim burada ifadə verəndə heç də onun şey özlərini müdafiə etmək üçün o natiq var, general cinayətkar Xanlar Vəliyevin arvadının həmsəsi oldu nəzibildi. Onu qorumaq üçün bu ifadəni verir burada. Cəsrəbəmiş istifadə etdikləri dərman preparatları cüzi miqdarda olmuş. Onların sərfi ilə bağlı hər hansı sənədləşmə aparılmamışdır. Hər bir həkim ora gələndə özdə məhsul kopiyələr komplektləşmiş ilkin tibbi yardım çantası gətirmişlər. Onlar vəziyyəti yaxşı olmayan şəxsləri təxliyə etmədikləri halda ölə biləcəklərin başa düşsələr də Hicmət Həsənov və Fuadagay həkimlərə ciddi maneə yaratmış. Vəziyyəti pisləşən şəxs şəxsi xoş xəstəxanaya təxliyə etmək istəyəndə baxın Hicmət Həsənov və Fuadagay buna Sən bizim işimizi pozursan, düşmənlə əlaqə zəncirini qırırsan, əsas fiqurlar, yəni düşmənlə əlaqəyə dair ifadə verən əsas adamları əlimizdən çıxarıb həbs xona göndərirsən, bizim işimiz pozulur. Əsas ifadə verən adamlar əlimizdən çıxır. Sən özün elə şüphəlisən deyəsən, sən də düşmana işləyirsən. Sən çalış heç kim köhnə qərargahdan həbs xona təxliyə edilməsin. Onlara elə tibbi xidmət göstər ki, əsas etiraf ifadələrini verənə də ki, ölməsinlər bizə bəsdir. Qasım Məmmədov. Görürsünüz burada yanaşı qəsən ən azı var yoxsa yox. Həkim, həssən vətənlər, mütəxəssis bu adamları qandırır ki, buların vəzi adi ağırdır, bunlar ölə bilərlər. Hişmət deyir ki, bizə ifadə verənə qədər qoyma olsun, ondan sonra cənnəm olsun. Gölsünlər. İcadalar hazır olan adamları, qoy spitala aparmaq imkan vermir Hişmət Əsanov. Hişmətən də bu azadlıqla gəzir. Ey bizə baxdır. Sonra nə olacaq? Öləcək, qalacaq, bizə maraqlı deyil. Öləcək, qalacaq, bizə maraqlı deyil. Buna deyirlər yanaçı qəsd. Yanaçı qəsd. Asas burada etiraf edəsən, siz həkimləri bura çağırmışsınız, sadəcə onlara ilkin yardım edəsiniz ki, etiraf edənə qədər ölməsinlər. Başqa işlərə siz qarışmayın. Məzmunu sözlə demişlər. Mən indi bu ifadəni burada saxlayıram, ardını sabah da davam edəcəyəm. Jurjis siz ki, mən deyirdim ha sizə zəhriyinə bir böldürüblər. Hətta o da burda etraf olmuş. Bəli Qurban müəmməl əsas fərqlər var məsələnin ortasında. Deməli, işgəncənin tərifini siz efirdə vermişsiniz burda. İşgəncə uzun müddət davam edən fiziki və mənəvi hərəkətlərin məcmusudur. Yanaşı və burada bir təzad var 120-ci maddə ilə bağlı. Yəni bu da indi isə deyim. Ruslan Ocaqverdiyev Abunç istəncə olmub be. İnsan gələn günü dünyasını dəyişir. Kim? Ruslan oğla ocaq verdiyib. Ruslan bənə elə bir vüsal desə, bəli, bəli, ona xüsusi bir məqam var. Xüsusi bir məqam var. Qurbanam, indi biz bəzən istin tağı, istin tağın apardığı işin, işi burada efirdə sizə etkindən başda olmaqla tənqid olunur, amma görünür ki, bax bu gün bu həkimin ifadəsi hansı yolla sinəzə düşüb bilmirəm, amma Qasım Məmmədov işi satılaşdırmayıb. Sübutları satılaşdırmayıb. İstintaq qrupu işə doğru aparıb. Hə. Doğru, yadınıza da demən ilk günlər burada istintaqda ifadə veriləndə e, ifadə verən şəxslər ifadə bildirmiş ki, bəzi şəxslərin adları çəkiləndə onların adlarını yazmaqdan tərəddüd edirdilər istintaqın gənç üzvləri. Ondan sonra bu məsələ ə, deməli başqa tərəfinə göstəriş olub. Orda kim kimin adını çəkibsə, hamısı ifadələrdə əks olunub hər kəs altını imza atıb. Yəni heç bir farklar sataşdırmır. Əslində bilirsiz, bəzən insanlarda baş verən hadisələr o qədər çox belə qiddət yarandırar ki, insanlar ə, baş verənlərdən ə, deməli çıxış yolları axtarırlar. Ölkə rəhbərliyinin bu işə daha deməli çəbiş reaksiya verməsi istilər, amma əslində aparılan istintaqda bütün oxudum ifadələr də ölkə başçısının iradəsinin nəticəsidir. Əslində ölkə başçısı mən həmişə demişəm, həm də hər kəsin bütün burdakı fikirlərin əksə olaraq deyə bilərəm ki, ölkə rəhbərliyi bu işin açılmasından maraqlıdır və maraqlı olur. Yoxsa baş patrulluq bu işin altında bu əjdahaların içində belə bir vəziyyətdə baş patrulluq Qasım Məmmədov bu işə qara bilməzdi. Gəl açıq danışaq. Vallahi mən Fərid bə sizə başa düşməyə çalışıram. Buyurun. Amma gördüyüm hüquqşünas kimi başaş elədən xəbər verir. Sizin o dediyiniz mən tamamilə razıyəm ki, Qasım Məmmədov istintağın ilkin mərhələsində ə, təbii ki, oza-uza Qasım özünün şəxsi rolu yoxdur. Mən o müstəqil şaxsan tanıma da daram bilirəm. Mənə deyiblər əs həmişdər. Çünki onlar imkan verməyibl ki, bəzi adamların adı yazılsın. İlkin mərhələ belə şey olubdu. Yazda gelirse biz o vaxt Efirden dedik bu bayra danıştık. Sonra Gönül Qasım Mehmet o tapışırıb ki manu kim ne deyir deysin. Və ifadeler tam alınıb. E, ama tam alınıb ne ifadeler de var. Mesela Vagif bizim Abdullayev. Kapitan birisinin bulan arasında pis yaş savahtar da olamadan biridir. Hatta Vagif Abdullayev'e müəyyən şeyler yazma o imkan vermemiştiler. Özü dedi mənə dedim ki tezden ərzə yaz ıı, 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 məhəşəyə yazmağa qoymuyublar. Adamın savaşımışdı, e, rəsmi ağla başdı. Belə şey olubdu amma ümumən götürəndə Qasım Məmmədov nə eləyibdi? İstəyirəm siz də biləsiniz, uşaq deyilsiniz. Qasım Məmmədov nə eləyib? Sübutları topluyor. 2 dəfə 2-ni yazıb yuxarıda. Bərabərliyi yazıb 3.5. 4 yox. Vurma vurmanı yaxşı yatıb 2 dəfə 2-ni yazıb bura. Bərabər səhv eləyibdi. Yəni hüquqi qiymət verəndə sübutlara ona deyirlər cənaib prosekutor məhzəsində olmayan bir şey kəşf edilib də bizim hüquq-maz orqanları üstündə orqanları sübutların qiymətləndirilməsi haqqında qərar sübutları qiymətləndirəndə səhvə yol veriblər tövsüftə səhvə yol veriblər bu da səhv deyil qəsdlə və düşünülmüş hərəkət idi qəsəm tərəfindən niyə özümümü bunu eləyib qarı Fərid bəy yuxarıdan tapşırıq belədi Mən təbii ki, ikinci versiyanın tərəfindeyim ki, Qasım Məmmədov özünə galsa istənilən müstəntiqə bu şeydə güzəş ola bilməz. Çünki orada soxlanlom, mənə də, sənə də Qasım Məmmədov da soxlubdu. Bu bizim namusumuzdur, vətənimizə, dövlətimizə soxlubdu. Burada Qasım Məmmədov güzəş edə bilməz kiməsə. Görə namusunu satsan ki, bunu güzəş edəyəsən. Kim təhqir eləyib Qasım Məmmədova? Ya Qasım Məmmədov dur bunu etiraf edirəm, ifşa eləməlidir. Yox da istifa vermərcə mən belə alçaq ləyaqət adamla işləmək istəmirəm. Xan şey Camran Əliyevlə. Elçin ya Məmmədovla kimlə? Məsələ budur.